hal-hazırda tərəfimizdən Qarabağ veteranı Abdurrahman İlqar Şirinoğlunun evində qaz çəkilişi gedir. Onun müraciətinə əsasən evində 70 paqometr D20'lik, 20 paqometr D15 mm'lik borulardan istifadə olunaraq onun evi qazlaşdırılır. Veteranıyam. Qaz çəkilişi ilə bağlı müraciət eləmişdim. Müraciətimə əsasən hal-hazırda qaz çəkilişi yekunlaşmaq üzrədir. Minnətdarlığımı bildirirəm. Çox sağ olun. Allah razı olsun. Allah ömür versin. Sağ olun.